Də bu günlərdə əsasən daha çox çalışırıq ki, çoxlu maye qəbul edək və yaxud meyvələr yeyək, alma. Bax, bu almanın tərkibində təsəvvür edin 81-84% onun tərkibi sudan ibarətdir. İnsan orqanizmi də elədir. İnsan orqanizminin təxminən 80% elə sudan ibarətdir. Bu nədən xəbər verir? Yəni biz suya çox həssaslıqla və diqqətlə yanaşmalıyıq. Hər gün ümumiyyətlə mütəxəssislər məsləhət görürlər ki, 2-3 bəzən 4 litr su içmək lazımdır. Bu, bir çox xəstəliklərin dərmanıdır və maddələr mübadiləsi prosesinin daha da intensiv olmasına xidmət edir. Necə içməliyik? Yeməkdən qabaq yarım saat öncə mütləq su qəbul etmək və mütəxəssislər bildirir ki, yeməkdən sonra da dərhal yox. Yenə yarım saat sonra su içmək olar. Odur ki, səhərimizi su ilə açaq və suyun faydalarına başvuraq. Nəzərə alsaq ki, bədənimizin təxminən 80% sudan ibarətdir, onda suyun orqanizm üçün nə qədər vacib olduğunu deməyə ehtiyac yoxdur. Su metabolizm prosesində bədən istiliyinin tənzimlənməsində iştirak edir. Həmçinin qanda, sümükdə və beyində optimal nəm səviyyəsini saxlayır. İsti yay aylarında bədənin suya olan tələbatı daha da artır. İşdə, yolda, ümumiyyətlə olduğumuz hər yerdə hər an su içməyə arzusu yaranır. Lakin mütəxəssislər deyir ki, düzgün saatlarda içilməyən maye bədəndə şişkinlik yaratdığı kimi susuzlaşma problemi də bir sıra pozuntulara gətirib çıxarır. Əlbəttə ki, hər kəs öz normativinə görə, orqanizm öz normativinə görə, yəni su içilməlidir. Məsələn, 100 kiloqramda olan bir kəs, yəni öz çəkisini yüzə vurmaqla 3 litr hardasa su içilməlidir. Amma təxminən belə desək ki, normativdən də biraz hardasa yarım litr çox içmək lazımdır yay fəslində. Çünki istər-istəməz daha çox belə deyək ki, su ifraz olunur orqanizmdən. Mütəxəssislərin fikrincə, gündəlik su tələbatını günün birinci yarısı ödəmək daha məqsəd uyğundur. Çünki bu saatlarda içilən maye tez mənimsənilir. Yeməkdən bir yarım saat öncə və yeməkdən yarım saat sonra içilməlidir. Gün ərzində də saat 7-yə qədər əgər mümkündürsə su saatımızı bitirmək lazımdır. Çünki saat 7-dən sonra ümumiyyətcə suyun içilməsi düzgün deyil. Çünki böyrəklərimizə yükləmə olur deyə. Son illərdə Britaniya və Amerika Birləşmiş Ştatlarında sudan istifadə göstəriciləri artıb. Bu ölkələrdə insanlara tövsiyə edilir ki, gün ərzində təxminən 2 litr su içsinlər. Su həyatdır. Yer üzünü gözəlləşdirdiyi qədər insana da sağlamlıq, təravət bəxş edir. Amma qədərində içdikdə. Günnar İlqar qızı Elxan Noruz, Tələsəhər.